Gədəbəyin uzqar kəndlərində təbii qaz çəkilir. Ötən süjetlərimizdə Gədəbəy rayonunun Nova İvanovka, Şahdağ və Çoban kənd sakinləri təbii qazın olmaması səbəbindən meşələrin həyatyanı sahələrində olan meyvə bağlarının kütləvi qırılmasından şikayətlənmişdilər. Azərqaz Açıq Səhmdar Cəmiyyətindən isə həmin kəndlərin qazlaşdırılması ilə bağlı layihənin hazırlandığı bildirilmişdi. Nəhayət ki, yuxarıda adı çəkilən kəndlərə yaxın zamanlarda təbii qazın verilməsi üçün həmin kəndlərdə boruların çəkilişi sürətlə davam etdirilir. 1992-ci ildən təbii qazsız qalan sakinlər təbii qazın çəkilişini ölkə prezidenti tərəfindən onlar üçün ən gözəl bayram hədiyyəsi olduğunu, uzun illərdən sonra evlərində yenidən təbii qazın olacağını bildiriblər. Sakinlər kəndlərində mavi qazın çəkilməsinə görə başda ölkə prezidenti olmaqla təbii qazın çəkilişində əziyyət olan hər kəsə minnətdarlıqlarını bildiriblər. Allah bizim prezidentimizə uzun ömür, can sağlığı versin ki, bu yanacağı bizim kəndlərə qismət edib. Ona görə 500 min hektar yaşıllıq meşəmiz qırılıb gedirdi. Ona görə sağ olsun ki, bu yanacağı cəmaata qismət etdi. Sağ olsun prezidenti, var olsun. Bizim kəndimiz 380 təsərrüfatdan ibarətdir. Yanacaqla bağlı ciddi çətinliklərimiz var idi. Çünki indiyə qədər əhali məcbur idi ki, meşələri yanacaq kimi oduncaqdan istifadə etmək üçün meşələri qırmaqla məşğul olduq. Və istər-istəməz bu belə olmalı idi. Çox təşəkkür edirik prezidentimizə ki, bizi bu çətinlikdən azad elədi. Bugün kəndimizə mavi qaz çəkilir. Gədəbəy rayon Çobankənd İnzibati Dairəsi üzrə nümayəndəsi Nizaməddin Bağırovun sözlərinə görə, hazırda mavi qazın çəkildiyi kəndlərdə turizmin inkişafı üçün əlverişli şərait olsa da, lakin meşələrin qırılması, kəndlərdə təbii qazın olmaması səbəbindən qış aylarında istiliyin normal əldə edilməməsi turistlərin bu ərazilərə gəlmək maraqlarını azaltmışdı. Lakin bu kəndlərə təbii mavi qazın verilməsi meşələrin yenidən bərpa edilməsinə və burada turizmin inkişaf etməsinə şərait yaradacaq. Elvin Qudrətov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.